Cəlil Məmmədquluzadə 150 il məqalələr, esselər, müsahibələr, şeirlər kitabı nəşr olunub. Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutundan Nutşxan İnformasiya Agentliyinə bildirilib ki, kitab böyük Azərbaycan yazıçısı və dramaturgu Cəlil Məmmədquluzadənin 150 illik yubileyi münasibəti ilə institutun dissertantı Elxan Nəcəfov tərəfindən tərtib olunaraq nəşrə hazırlanıb. Nəşrdə ötən əsrin 60-70-ci illərindən bəri müəyyən kitablarda, qəzetlərdə, jurnallarda, saytlarda və digər elektron resurslarda Cəlil Məmmədquluzadə haqqında yazılmış məqalələr, esselər, müsahibələr və şeirlər toplanıb. Kitabda Azərbaycan Respublikası Prezidentinin Cəlil Məmmədquluzadənin 150 illik yubileyinin keçirilməsi ilə bağlı sərəncamı, ümummilli lider Heydər Əliyevin böyük ədibin 125 illik yubiley tədbirindəki nitqi, 93 məqalə, 13 esse, 8 müsahibə, 8 şairin yaradıcılığına aid 30 şeir yer alıb. Kitabın baş redaktoru akademik İsa Həbibbəyli, elmi redaktoru professor Asif Rüstəmli, məsul redaktoru filologiya üzrə fəlsəfə doktoru Elçin İbrahimov, rəyçiləri Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Tehran Mustafayev və dosent Şamil Sadiqdir.